Haneli kerimli, sen deme. Sen deme, kaçsa milletler, haklar değil. Ölüler de kaçkınlık, köşkünlük hayatı yaşayırmış. Son anda tabutunda o dünyaya ömürlükken keder taşıyırmış. Rahmetlik bağlıyor ki. Yaman tez kırıldı bir şair üveyinin sarı telsimi. Sedarette doğulmuştu. Sedarette büyümüştü. Sedarette döyülmüştü. Sedarette ölmüştü. İlk şiirini, son sözünü sedarette yazdı. Ancak mezarını Bakı'da kazdı. Atasını sedarette dəfn etmişti Vagif. Kardeşini, anasını Bakı'da. O vaxtdan da ağlayırdı, için ağlayırdı. Sedarettdeki ata evinin son kərpici daşı da. Görünür, ana məhəbbəti güc gəldi sedarət torpağına. Ata məzarının acı intizarına. Bastı ciyər parasını ana isti bağına. Bununla nöqtə qoydu sedarətdə çatılmış bir ümid ocağına. Qəribə zamanda yaşayırıq. Vallah qəribə. Bu zamanda təkcə millətlər, xalqlar deyil. Sən demə, ölülər də dönülmüş qəribə.